Birleşmiş Ştatların dövlət katibi Anthony Blinken Avropa turuna çıxıb. Amerikalı diplomatı Brüsseldə çoxlu görüşlər gözləsə də, Blinken əsas proqrama başlamazdan əvvəl Parisə ayrıca səfər etmə qərarına gəlib. Məlumdur ki, son həftələr Macronun Ukrayna ilə bağlı yüksək səsli bəyanatları beynəlxalq gündəmi inadla silkələyir. Söhbət Fransanın Ukraynadakı döyüş bölgəsinə qoşunlar göndərəcəyi ilə bağlı açıqlamalarından gedir. Ehtimal olunur ki, Macronun eskalasiyalı ritorikasını sevməyən Washington aprelin 3-də və 4-də NATO müttəfiqləri ilə Brüsseldə toplaşmazdan əvvəl Parislə sinxronlaşdırmağı zəruri hesab edib. Aydındır ki, Washington və Paris NATO müttəfiqi olduğu üçün birlikdə hərəkət etməli və birgə qərarlar qəbul etməlidirlər. Blinken deyib ki, Birləşmiş Ştatlar prezidenti Joe Bidenin siyasəti aydındır. Ukrayna ərazisində Amerika Birləşmiş Ştatları qoşunları olmayacaq. Bu, Rusiya ilə birbaşa münaqişəni yaxınlaşdıracaq bir addımdır və Washington bundan qaçmaq istəyir. Ukraynaya ordu ilə dəstək vermək nə Birləşmiş Ştatların, nə də NATO müttəfiqlərinin maraqlarına uyğun deyil. Təsadüfi deyil ki, Blinkenin Avropa turnesi Fransadan başlayıb. Brüsseldən əvvəl Parisə səfərin əsas səbəbi Ukrayna olduğu məlumdur. Məsələ onda deyil ki, Qərbin Ukraynaya dəstək mövzusunda Fransa əsas oyunçulardan biri olaraq qalır. Qərb mediasının Anthony Blinkenin səfəri ilə bağlı bizə xatırlatmağa çalışdığı Washingtonun Macronun açıqlamalarına mənfi reaksiya göstərməsidir. Blinkenin Avropa səfərində, daha dəqiq desək, həm də aprelin 5-də Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Ermənistanın Brüsseldə üçtərəfli görüşü planlaşdırılır ki, bu tarixdə Amerikalı diplomat Avropa Komissiyasının rəhbəri və Ermənistanın baş naziri Nikol Paşinyanla görüşəcək. Gözləntilər o yöndədir ki, danışıqlar zamanı İrəvana müəyyən təhlükəsizlik təminatları vəd ediləcək və onun Avropaya inteqrasiya istəyinə görə tərifləniləcək. Lakin politoloqlar hazırki danışıqlardan sensasiya gözləməməyə çağırır. Bununla belə Ermənistan xarici siyasətdə dönüş yaratmaq niyyətindədir. Çünki İrəvan Rusiyadan asılılığını azaltmaq istəyir. İlk növbədə söhbət hərbi siyasi və hərbi texniki aspektlərdən gedir. Buna görə Ermənistanın digər böyük oyunculardan təhlükəsizlik zəmanətinə ehtiyacı var. Bu mənada NATO-ya rəhbərlik edən və Türkiyə ilə birbaşa əlaqə kanalına malik olan Amerika Birləşmiş Ştatları ilə qarşılıqlı fəaliyyət xüsusilə vacibdir. Ermənistanla Qərbin fərqli məqsəd və maraqları var. İrəvan təhlükəsizlik zəmanəti almaq istəyir və özünü Azərbaycan-Türkiyə tandemindən qorumağa çalışır. Qərb əslində bu dolaşıqlığa qarışmaq istəmir. Əksinə, Rusiyanı regiondan sıxışdırıb çıxarmaqda çox maraqlıdır. Düşünürəm ki, Rusiyada tərəflər hansısa mənada balans, qarşılıqlı mövqelər axtaracaqlar. Lakin hazırki görüşdən hər hansı irəliləyiş gözləmirəm. Bu aralıq mərhələdə olacaq və nəticələrə əsasən tərəflər yalnız bəyanatlarla kifayətlənəcəklər. Paşinyan və von der Leyen ilə görüşdən əvvəl isə Blinkeni aprelin 3-ü və 4-də NATO Xarici İşlər Nazirlərinin toplantısı gözləyir. Qərbli diplomatlarla görüş yaxın şərqdə gedən proseslərin müzakirəsi baxımından vacibdir. Birləşmiş Ştatlar yaxın şərqdəki münaqişəyə görə müəyyən diskomfort yaşayır. Çünki bir tərəfdən Washington Qəzza sakinlərinin ağır vəziyyətini yüngülləşdirmək üçün humanitar səylər göstərir. Digər tərəfdən, İsrailə silah tədarükünü davam etdirir. NATO görüşündə Amerikalı diplomat, həm də Alyansın baş katibi Jens Stoltenberg və Ukrayna Xarici İşlər Naziri Dmitri Kuleba ilə danışıqlar aparacaq. Lakin ekspertlərin fikrincə, NATO ölkələri nazirlərinin aprel görüşündə yekun qərar verilməyəcək. Müzakirələr iyulda Washington samiti yaxınlaşdıqca davam etdiriləcək.